2-ci Qarabağ müharibəsi zamanı təbeliində olan əskərləri döyüş meydanında qoyub qaçán erməni komandir həbs olunub. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Ermənistan İstintaq komitəsi məlumat yayıb. Qondarma Qara Bağ ordusunun komandirlərindən biri olan Vahanyan əskərlərin ölümündə, yaralanmasında, itkin və əsir düşməsində ittiham olunur. Rəsmi ittihama görə o, döyüş meydanından qaçıb. Qeyd etdik ki, 2-ci Qara Bağ müharibəsindəki məğlubiyyətə görə Ermənistan silahlı qüvvələrinin əskər və zabitləri barəsində minlərlə cinayət işi açılıb.